Salam dostlar. Bu videomda sizinlə lise və gimnaziyalara qəbul imtahanı suallarına toxunacağam və bəzi sualları sizə izah edəcəm. 30 məsələ lise və gimnaziyanın riyaziyyatında 30-cu sualda 0 x 0-dan y də x-dən böyükdür olduğuna görə aşağıdakılardan hansı səhvdir? Əgər biz buğun yerinə x-a 4 verib, y-yə də 6 versək, bizdən burada 4-nü 6-nın yerinə qoyub hansı variantın alını bilməyacağını soruşur. Biz burada 4-nü 6-nı topluyuruq. 4+6. 10. 10-u 6-ya böləndə 1 tam 6-da 4 edir. 1 tam alıb da 4 edir. Və bu da 1.5 kimi ixtisar gedir. Bu da 1-dən böyükdür. Deməli bu doğrudur. 4-dən 6-nı çıxanda -2 eləyir. 6 da -2. Bu da ixtisar gedir 2-yə. 3-dən -1, -1/3. Yəni bu da 0-dan təbii ki, kiçikdir. Doğrudur. D variantına baxanda 4 ilə 6-nı toplayıb 10. Onu 4-ə böləndə 2.5 eləyir. 2.5. Və bu 1-dən böyükdür. Bu cavabımız ıı, Bu birdən ıı, kiçikdir daha doğrusu. Bu birdən 2.5 birdən kiçikdirmi? Yox. Ona görə də bu variantımız səhvdir. D variantı. Aşağıdakı üçbucağın tərəfləri şəkildə verilmişdir. X aşağıdakılardan hansı ola bilməz? Biz üçbucağın qaydasında demişdik ki, üçbucağın hər hansısa bir tərəfi, yəni x tərəfi digər iki tərəfin cəmindən kiçik, fərqindən isə böyük olmalıdır. X-a 2 versək Ə digər ə, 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 tərəflər isə biri tərəf 3, digər tərəf isə 1 olacaqdır. Və biz burada indi qaydada dedik ki, ə, x 3 bucağının hər hansı bir tərəfi, yəni x tərəfi, digər iki tərəfin, yəni 3-ün birinci cəmindən kiçik, fərqindən isə böyük olmalıdır. 3-ün birinci cəmi 4-dür. 2 4-dən kiçikdir. Amma 3-ün 1-in fərqi 2-dir. 2 2-dən kiçik deyil, ona bərabərdir. Ona görə də burada ə, x 2 ola bilməz. Ona görə doğru variantımız A variantıdır. 41-ci sual Murad kompüter e, Murad kompüterində bir oyun bir oyun proqramı yükləyirik. Bu 1 dəqiqə 24 saniyə ərzində oyunun yükləndiyi miqdar şəkildə 2-ci görərilmişdir. Oyunun tam hissəsinin həcmi 180 MB-dir. İndi biz burada oyunu oyunun içindəki oyunun yüklənmə ö, yüklənməsində içərisindəki kvadratların sayını tapmalıyıq. 1 2 3 4 5 6 7 8 9 10 11 12 və biz burda 180 megabayti 12-yə bölməliyik ki, hər kvadratın içində neçə megabayt olduğunu tapaq. Və bu da bizim ə, üçün 15 edir. Ə, hər kvadratın içində 15 megabayt varsa, bizdən də oyunun nə qədər megabayt yükləmişdir? Onun bu qədər ə, bu qədər kvadrat var, yəni bir hər kvadratında da 15 megabayt olduğu bilirik. 1 2 3 4 5 6 7 və 7-ni də burada 15-ə vururuq və oyunun 10 105 MB-i yüklənmişdir. Cavabımız də boyu. Və indi isə 53-cü suala baxırıq. Aşağıdakı kartlarda birdən başlamaqla artıq natural ədədlər yazılmışdır. Bu kartların 14-ündə sadə ədəd yazıldığına görə. Bir nə sadədir, nə mürəkkəbdir. Ona görə biz sadədir. Birinə sadə ədəddir, nə də mürəkkəb ədəddir. Unutmayın biz bu 1-i sadə ədədlə sırasına yaza bilmərik. Və indi mən sizə sadə ədədləri yazıram. 5, 7, 11, 13, 17, 19, 23, 29, 31, 37, 41, 43 və 47. İndi biz bunları sayırıq. 1 2 3 4 5 6 7 8 4, 9 10 11 12 13 14 15. Bizdə isə 14 dənə sadə ədəd yazıldığının məlumdur. 15-dirsə biz burada 47-ni silməliyik. 43-ə. Və bizə burada ən çoxu neçə ən çoxu in yəni bu nədədi ən çoxu neçə ola bilər 14 sadə ədədimiz var biz burada doğru olaraq 46-nı götürməliyik e, niyə 46-nı çünki 47 olsa 15 sadə ədədi olacaq yəni 43-dən 47 arasında ən çox ədəd 46-dır çünki 47-ni götürsək 15 sadə ədədi olacaq 46 və burada da 43-lə 46 43-lə 46 arasında sadə dəd olmadığına görə ən çox ədəd 46 olur Zab variant. İndi isə 54-cü suala. Direk aşağıdakı rəngli e, kubların üzərində yazılan ədədlərə görə onları kiçikdən böyüyə doğru sıralamaq istəyir. Aşağıdakı sıralamalardakı doğru e, olan hansıdır? Deməli burada mi, la, do, si e, şey kvadratların üzərində bu hərflər e, səslər yazılmışdı. E, biz burada e, aşağıdakı sıralamalardan doğru olanı və kiçikdən böyüyə. Burada ən kiçik ədədimiz 0, -3 3 - 4. Burda ən kiçik ədədimiz -4-dür. Çünki mənfi ıı, yəni kiçikdir də, 0-dan da kiçikdir. Ona görə biz burda -4-ü götürürük. İç ən kiçik ədədimiz -4, yəni C. 2-ci -4-dən kiçik, daha doğrusu -4-dən böyük -3, yəni la. -3-dən də böyük 0, yəni mi. 0-dan da böyük, üç, yəni to. C, si, la, mi, to. Do. Doğru cavabımız C variantıdır. İndi isə 58-ci sual. Üç proqramdakı, ə, üç proqram, ə, daha doğrusu, üç proqramın hər birinin 4 saatlıq istifadə müddətiyə xərcləndiyi internet miqdarı aşağıda verilmişdir. WhatsApp, Instagram və Facebook bu proqramları son həftədəki istifadə müddətləri ilə əlaqəli aşağıdakı olanlar məlumdur. E, WhatsApp-a istifadə müddəti 6 saatdan, Instagram-ınki İnstag İnstag e, Facebookdakından 2 saat e, azdır. E, son həftədə 3 proqramı istifadə edərək 1250 MB e, xərcləmiş olarsa, e, neçə Instagram istifadə etmiş olar? Ə biz burada WhatsApp-ın istifadə müddətinin 100 MB, yəni 4 saatda 100 MB, Instagram-ın isə 4 saatda 200 MB, Facebook-un isə 4 saatda 1000 MB olduğunu gördük. Əgər 100 MB-sə, 100-ü 4-ə bölməliyik ki, WhatsApp-ın 1 saatda istifadə müddəti neçə MB olduğunu baxma bax görək, 25 MB. 200-ü 4-ə bölməliyik ki, 50 MB Instagram-ın ki, megabyte və Facebook-unki isə 1000-i də 4-ə bölürük. 250 megabyte. 250 megabyte. Və bizə burada məsələnin şərtində deyir ki, son həftədə 3 proqram istifadə edərək 1250 megabyte xərziyib. xərcləmiş olsa, olarsa. WhatsApp-a istifadə müddəti 6 saatdır. Yəni 1 saatda 25 MB-sı 6-nı 25-ə vurmalıyam mən. 6-nı 25-ə vururam. 150 MB və ümumi olaraq 1250 MB xərclədiyinə görə 1250-dən 150-ni çıxıram. Bu dəyər 1100 MB. Yəni Instagramla Facebook-un ikisinə birlikdə 1100 MB xərcləyib bizə sadəcə Eyyəl, Instagram soruşur. Əgər Instagrama İnstaqrama xərclədiyi saatın xəsat e, Facebookdan 2 saat azdırsa, onda yəni yəqin ki Facebooka, İnstaqrama 2 saat, Facebooka əgər e, 4 saat xərcləmiş olsa, görək bu uyğun gəlirmi yerinə qoyduq. E, 4 saat e, İnstaqrama, daha doğrusu 4 saat Facebooka xərcləyib. Yəni Facebooka 1 saat 250 MB-dir. 4-ü 250-yə vururam. Bu 120 MB min 1000 megabayt 1000-dən mini çıxanda qalır 100 megabayt. Yəni 2 saatdan ona xərcləyibsə 100 megabayt. 2-ni 50-yə vururuq 100 megabayt və yerdə 100-dən 100, də 100 -də çıxırıq sıfır var. Demək ki, həqiqətən Instagram-a 2 saat, Facebook-a 4 saat, WhatsApp-ı da ki bizə demişdik 6 saat. İndi bizdən Instagram-ın istifadə müddəti nə qədər saat olmuş olar? 2 saat. Cavabımız A variantı. Və indi isə dostlar mən sizə Fritel'in sınaqlarının 8-ci sınağından riyaziyyatına aid bəzi sualları izah edəcəm. 32-ci sual. Çevrənin 3 radiyusu çəkilmişdir və bu radiusların çevrənin dərəcələri 3 4 5 nisbətində olan üç göv sıyır. Çevrə 360 dərəcə, ə, çevrə 360 dərəcədir, yəni ümumiqdə. Əgər 3k, 4k və 5k ə kimi göstərə almış olsa, bunların cisəmi 360-a bərabər olar. Və bu da 12K a 12k = 360-a, k = 30-a. Ən böyük gövsü 35-ə vuracam. 150, ən kiçik gövsü isə 33-ə vuracam, 90. 150 ilə 90 arasında 60 dərəcə fəyliq var. Cavabımız C variantı 60. 33-cü sual. Kvadrat formalı kağız, tərəflərinin uzunluqları natural ədədlər olan AB düzbucaqlılarından, ABA B düzbucaqlılarından və C kvadratından ibarətdir. Düzbucaqlının sahəsi 48 olarsa, bu düzbucaqlının sahəsi aşağıdakılardan, daha doğrusu B düzbucaqlının sahəsi aşağıdakılardan hansı ola bilməz? İndi biz burada deyək ki, A düzbucağın sahəsi 48-dir. A düzbucağın sahəsini elə mən şəkilin üzərində edirəm. A düzbucağın sahəsi. Yəni biz bura eninə 4 qoysaq, uzunluğuna da 12 qoysaq, 12 4. 12 ilə 4 48 verir. Yəni A-nın sahəsi 48 olsa, əgər bura 12 4 olsa, onda burada Bura da 12 olmalı idi, amma düz B düzbucağın tərəfi 12-dən 4-ə çıxacağıq. Bura 8 olacaq. E, Aşağıdakı deyil, B düzbucağın sahəsi aşağıdakılardan variantlarımızdan hansı ola bilməz? 8 və 4. Sahəsi 32. B variantımızı silirik. Sonra B indi isə o B variantımızı silirik. Və yenə sahəsi 48 olan bir düzbucaqlı seçirik. Məsələn 16 və in, uzunluğu 16, eni isə 3. Əgər uzunluğu 16, eni 3 olsa, yəni kvadratın uzunluğu 16 isə, bütün tərəfləri 16 oluğuna. Burada 16 olmalıdır. Yəni, amma B düzbucaqlısının sahəsini tapmaq üçün 16-dan 3-ü çıxırıq. 13. Bura isə, yəni en bərabər olduğuna görə bura da 3 seçirik. 3-ü 13-ə vururuq, 39. C variantımızda cilirik. Yəni B sahəsinin B düzbucağının sahəsi həm 32, həm də 39 ola bilər. Biz ola bilməyəni axtarırıq. Və indi isə 24-nı 2-ni qoyaq. 24-nı 2-ni qoysaq və bəyəklərdə dediyim kimi bütün tərəflər 24 olar. Onda bura da 24-dürsə 24-dən 2-ni çıxacağıq. Yəni B düzbucağının uzunluğu 22, eni isə 2 olar. 22-ni 2-yə vurduq 44. D variantı da alınabilir. Amma A ola bilməz və bizim bir dənə yerdə 28 qalır. Yəni B düzbucağın sahəsi 32, 39, 44 ola bilər, amma 28 ola bilməz. Və, və indi isə mən sizə 38-ci sualı izah edəcəm. Qalınlığı 2.5 sm olan, in kitablar 1.5 metr uzunluğuda olan rəfə şəkildə ki kimi Iı, kitabı şəkildəki kimi 2 kitab şaqli, 4 kitab isə üfüqi olaraq düzülmüşdü. 2 kitab şaqli, 4 kitab üfüqi. Və 1.5 metr uzunluqluqdadır. Əgər biz burada ölçü vahidlərinə fikir versək, birində santimetr, birində metrdir. Böyükçüyə gətirəcəyik. Metri santimetrə çevirəcəyik. 1.5 metr 150 santimetrdir. Yəni uzunluğu 150 santimetrdir bu rəfin. Ə, qalınlığı 2.5 santimetrdirsə, onda deməli 5 santimetr, yəni ikisini birləşdirəcək. 5 santimetr. Sonra 2.5dirsə, yəni hər en 2.5dirsə, 4 dənə şaqli olan kitabın uzunluq uzunluğu, yəni kitabın yerdə kvadrat alınır bu və bunun da tərəfi 10 olacaq. Yəni 2.5i 4-ə vuracağıq. 5 10 5 10 5 10. Və biz burada 10-la 5-i toplayacağıq. 15. 150-ni 15-ə bölməliyik ki, görək neçə dəfə 5 onlu yazılıb. E, bu da eləyir 10 dəfə yazılıb. Və burada elə bil hər dəfə 5-də 2 dəfə kitab, onda -də isə 4 dənə kitab yazılır. 4 dənə kitab qoyulur. Yəni 2 dənə kitab, 4 dənə kitab. E, və bu 2-ni 2-ni 4 toplayacağıq, 6. Ümummilikdə bunlar da 10 dəfə yazılıbsa, onu da 6-ya vuracağıq. Demək ki, 60 kitabımız olur ümumiyyətdə. C variantı. Fənn deyir ki, mən sizə sürəti 25 kilometr olan, kilometr saat olan motorlu qayıq, sürəti 5 kilometr saat olan çayda 120 kilometr axınla getdiyi vaxtda axına qarşı neçə kilometr gedə bilər. Deməli, bizə deyir ki, sürəti 25 kilometr saat olan motorlu qayıq, sürəti 5 kilometr saat. Ə, sürəti 5 kilometr saat deyirsə, ə, biz burada 25-dən Ə, axın ilə axına qarşını soruşur. Ə, bizdən burada axın ilə soruşulur. Yəni 25 şur biz axın ilə nə bilərik? Çayın sürəti ilə qayığın öz sürətini, toq motorlu qayığın öz sürətini topluyuruq. 25 ilə 5-i topluyuruq, 30 kilometr bölünsün saat. Ə, 120 kilometr axın ilə deyirsə, 120-ni 30-a böləcək ki, görək neçə saatda yedib və bu da 4 saat hesablanır. Və bizə deyir ki, getdiyi vaxta, yəni 4 saata qarşı km, axına qarşı neçə kilometr? Və axına qarşıda çayın daha doğrusu katerin sürətindən çayın sürətini çıxırıq. 25-dən 5-i çıxanda 20 km/saatla 4 saat dik edicək. Yəni 20-ni -yə 4-ə vuracağıq. O deyir ümumilikdə 80 km-dir. Cavabımız isə D variantı.